Argentina paytaxtı Buenos Aires sakinleri ötən çərşənbə günü nadir hadisənin şahidi olublar. Anakit balası ilə birlikdə şəhərdəki limana yanalıb. Onların xilas edilməsində hərbi dəniz qüvvələri cəlb olunub. İki gəmi ana və balanı limandan okyana çıxarıblar. Köln zooparkında artım olub dünyaya balaca Asiya fili gəlib. O xortumundan istifadə eləməyə və ayaq üstə durmağa çalışır. Onu kitaya çağırırlar. Bu yaponca gözlənti və ya ümid deməkdir. Kişadıdır. Donuzlar Yaponiyanın qərbində magistral yolda hərəkəti dayandırıblar. Onlara aparan yük maşını Osaka şəhərinin yaxınlığında qəzaya düşüb. Nəticədə 37 heyvandan 19-u yola çıxıb. Polis buna görə yolu 5 saatlik bağlamalı olub. Heyvanlara xəsarət dəyməyib. Onları tutaraq başqa maşına yükləyib. Təəssüf ki, sallaxanaya göndəriblər. Kaliforniyada itlər də işə çıxıb. Böyük texnoloji şirkətlərin hamısı işçiləri ev heyvanlarını ofislərə gətirməyə çağırır. Təşkilat rəhbərləri deyirlər ki, heyvanlar ictimai yerlərdə stresi azaldır, məhsuldarlığı artırır, ofisdə xoş ab-hava yaradır. İşçilər özlərini rahat hiss edir və daha çox gülürlər.